Selam dostlar, necesiniz? Bugünleri biz sizinle gelen Pasılkan'ın hal-hazırda harada olduğunu izlemek için öğreneceğiz. Dikkatle bu video bakın, çünkü çoxları bu barədə sual verir. Mən video çekip koymuşam, ama bu barədə çoxlu suallar verirler. İndi isə lap ətraflı çekip koyuram, dikkatle qulaq asın, yenə də deyirəm. Deməli, hər bir pasılka gələndə pasılkanın öz göndərmə, izləmə kodu olur. Hərəsində, yəni ayrı-ayrıdır, yəni eynidir. Üstündə saxlayırıq elə belə. Göz ucu 630 bundadır. Bunun üstündə yazıram. Saxlayıram ucu 628 və s. bundadır. Deməli, bu gəlib çatıb. Pravir atsiləji vuram və bunu baxmışam, dəstiqləmişam da gördüyünüz kimi. Amma burada bu göstərməyib. Sual verir ki, mən nə vaxt spor açım, pasılka yoldadır və s. Bu bütün hamısını sizə danışaq. Da pasılka sifariş vermişsiniz. Elə satıcı var ki, o sifarişi göstərir. Gəlib bura çatanda, bura çatanda, ölkəyə çatanda. Hamısı bir-bir göstərir. Amma çoxsunda balaca pasılkalardır. Bunlar elə burada da qalır. Və yaxud da gəlib burada qalır. Buradan bu tərəfə getmişsiniz. Gəlib ölkəmizə də çatanda, qəbul eləyənlərə poçtdan yenə də belənci qalır. Yəni, heç nə dəyişmir. Buna görə birinci növbədə biz daxil olduqda burada nomer atsiləji var gördüyünüz kimi ucu və s. Birinci növbədə kopya edirik. Məsəl üçün, burada belə bir sayt var 17track.net. Stavit qoydum və burada asiledit vurdum. Və burada bizdə deməli göstərir ki, Pasılqa Kitaydan Azərbaycana gəlir və həmən burada göstərən həmən şeyləri də burada yazıb, yəni gəlib hələ hal-hazırda puti gözüz Azərbaycana çatmayıb. Azərbaycan poçtunda RR əvvəli 2 dənə R hərfi olandan başlayan olsa, onu da burada qoyursunuz və poçt vurursunuz. İndi burada bunu izləmir, bu ucular Azərbaycanda izləmir. Əgər Azərbaycana daxil olanda və yaxud da elə pasılka olur ki, gəlib burada gəlib göndərən momentdə orada ucu olmur. R ilə göndərirlər, yəni nəsə bir bağlı bir şey alanda, onda Azərbaycan poçtasından da onu izləmək olur. Və yaxud da ondan əlavə, burada da vururuq ucu, pravered, burada yəni baxırıq və görür ki, pasılka hal-hazırda hardadır, göstərir. Deməli, pasılka informasiya məsələnin xəcdini pasılka. Deyir ki, axırıncı məlumat 9 mayda olub. Deməli, Kitay və Azərbaycan poçtasına, yəni Kitaydan Azərbaycan poçtasına gəlir. İndi göstərir, informasiya pasılka. Put Pakunul, Pakunul. Çıxıb pasılka hansı şirkət tərəfindən göndərilib, onu göstərir. Və pasılka gəlib hələ çatmayıb. Görürsünüz, burada da göstərir ki, gəlib hələ pasılka, biz baxdığımız hələ pasılka çatmayıb. Hansı ki, bu pasılkanı artıq mən bunu qəbul eləmişəm və zavişit təsdiqləmişəm, zavişit vurmuşam. Yəni, patvirdit, nə badə bunu vurasız, pasılqa gəlib çıxmayacaq. O barədə gələn videolarımızda baxacaq, öyrənəcək. Ona görə, əgər, tam ki, pasılqa bax, burada mən baxıram da, pasılqa əgər burada izləməsi düzgün göstərmişsə, heç mən narahat olmuram. Mənim vecimə deyil, pasılqa hal-hazırda hardadır. Mən sadəcə buradakı vaxta baxıram. Burada da kançaniyaca qazam. Əgər indi 40 gündür, 4 gün qalsam, mən onda spor açıram. Buradan vurub spor açıram. Məsəlcə, bir dənə pasılkamız bizdə 5 gün qalıb, 15 saat qalıb. Bax, 2 dənə üzlük sifariş verim. Üzlük demək, qap sifariş vermişəm həmə 5A telefonu üçün, Xiaomi. Vururam. Ucu və s. Burada necə göstərdik ki, hal-hazırda ölkədən çıxıb, Azərbaycana gəlir, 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 haradadır bilinmir. Mən bunu hələ də gözləyirəm, səbir edirəm. 5 gün qalım. 4 günmü, 3 günmü qalanda mən artıq spor açacam. Eləncə. Kim bilmirdisə bu barədə like vursun, sosial şəbəkələrdə bölüşsün videonu, kanalımıza yazılsın, gələn videolara qədər hələlik.